nədir qiymətli? Kəsbiyi çörəyə qiymət verməyi bacaran, ürəklə, canla, dostun, tanışının, elin, obanın məclislərində iştirak eləməyi bacaran, çox hörmətli qonaqlar, bugün bizim mikrofonlarımız və kameramız, musiqi alətlərimiz, bütün sözümüz, söhbətimiz, bütün bacarığımız, istedadımız hamısı bax buradaca Naxçıvan Muxtar Respublikasının bütün gözəlliklərini, bütün füsunkar dəyərlərini özündə cəmləşdirən, özündə birləşdirən Kəngərli kəndində qurulub ki, sizin xidmətinizdə dura bilsin, sizlərə qulluq eləsin. Bugün çox mötəbər, çox müqəddəs bir məramə yığışmışıq. İki gəncin toy məclisinə, nikaha girdiyi bir günə cəm olmuşuq. Valla, bizim elimizin, obamızın necə gözəl adəti var. Şad gündə doğmaların, qohumların, elin, obanın ətrafına toplanmaq, ona dəstək olmaqdan gözəl, dəyərli nə var ki? Bax, bizim millətimiz də, xalqımız da, Kəngərli cəmadı da özünün bu gözəl mentalitetini nümayiş etdirir bugün. Hamınız xoş gəlmisiniz bu gözəl məclisə. Hamınızı salamlayıram. Hamınızın bu məclisdə lap yuxarı başda yeri var. Çünki bugün iki gəncin İbadət bəylə Tünhalə xanımın nikah günüdür. Və biz də bu gözəl günə şahidçilik eləyirik. Hörmətli qonaqlar, icazə verin. Hələ məclisimiz indicə başlayır. Məclisimizə başlamaq üçün ilk öncə bugünkü məclisimizi, bu gözəl ziyafəti gözəl musiqilərlə bəzəyəcək. Şən, şux, nəğmələrlə bəzəyəcək. Gözəl nəğmələr ərmağan eləyəcək. Bizim çox hörmətli Kəngərli instrumental ansambli ilə sizləri tanış edeyim. Zərddə Sənan İsmailov. Udarnikdə Rıza Rızaev. Həm sintizatorda, həm zurnada, həm də gözəl nəğmələri ilə bugünkü məclisimizi bəzəyəcək. Gənc və istedadlı sənətçimiz Şəmsəddin Abbasov. Bugünkü bu gözəl məclisi xatirələrə aparacaq, əbədiyyətə qovuşduracaq, neçə illərin, uzun illərin yaddaşında saxlayacaq. Sizlərin də, bizlərin də hamımızın tanıdığımız və həm xatirini, həm sənətini çox istədiyimiz hörmətli kameramanımız, operatorımız Sakit Elbəyoğlu və çox gözəl, şən, şaqraq nəğmələri ilə sizləri feyziyab eləyəcək gənc və istedadlı müğənnimiz İntiqam Məmmədov. Sizlərin izninizlə, icazənizlə, məsləhətinizlə bugünkü bu gözəl günü, bu müqəddəs günü, bu məclisi, bu ziyafəti idarə eləyəcək. Mən, bəndəniz sadəcə Rıza. Bir daha hamınız xoş gəlmisiniz. Yeyin, için, nuş olsun. Və məclisimizin gözəl axarla başlaması üçün mən musiqiçilərimizdən gözəl bir musiqi istəyirəm. Sonra məclisimizə davam edək. Buyurun. Masa
Eskileyim, eskileyim, eri dağlar uzaklar, uzaklar dağılır yüreğim. Eskileyim, eskileyim, eri dağlar uzaklar.